Sumqayıtda həyata keçirilən abadlıq və quruculuq işləri ilə yanaşı, yaşıllıqların salınmasına da xüsusi diqqət və qayğı göstərilir. Şəhərin hər bir yerində insanların zövqünü oxşayan, baxdıqca baxmaq istədiyimiz güllərin parlaq rəngləri yaşlı otların arasında son dərəcə heyrətamiz və sevimli mənzərə yaradır. Sumqayıtın mərkəzi küçələrində, parklarında, istirahət mərkəzlərində olan gözəllik nümunələri öz təravəti, gözəlliyi ilə şəhər sakinlərini və bura gələn qonaqların könlünü oxşayır. Yaşıllıq ekoloji sağlam və təmiz havanın təminatı, estetik zövqün təcəssümü və təbiətə sevginin formalaşmasıdır. Yaz fəslinin gəlişi ilə əlaqədar olaraq Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən yaşıllıq zolaqlarının artırılması üçün şəhərin sülh küçəsi, Azərbaycan prospekti və digər ərazilərində müxtəlif növdə ağaclar, mövsümü güllər əkilib. Məlumat üçün bildirək ki, şəhərin müxtəlif ərazilərində ümumilikdə 60600 mövsümü gül, 103500 qızıl gül, 13000 dekorativ ağac və kol əkilib. Həmçinin 4000 kvadrat metr sahəyə qazon örtüyü salınıb. Bundan əlavə 5000 paqonometr su xətti çəkilib. Qeyd edək ki, Sumqayıtda yaşıllıqların artırılması istiqamətində işlər davam etdiriləcək. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.